Vətən təkcə torpaq deyil, daş deyil. Yadda saxla. O bizim mənəvi ruhumuzdur. Həm idmançı olacam, həm hərbiçi olacam. Hər al! Torpaqlarımızın azadlığı uğrunda. Mübarizə hazır olar. Canları baxasını olsa da torpaqlarımızı geri qaytarsın. Kaş deyirəm, Seyran da mübariz kimi qoçaq olaydı. Mən bilirdim, mən bilirdim. Mənim ürəyimə dağılmışdı, bilirdim. Mübariz 18 iyun saat 14'te.